əziz Muğan TV izləyiciləri, hal-hazırda Şirvan şəhərində Kəlbəcər rayonunun Qavçovğunda şəhid olmuş Fuad Bağırovun cənazəsi gəlir hal-hazırda. Hey, no!
Su verin de biraz. Su yok Hüseyin, biraz su götürün de bir abla. Analar. Qabaqdan çəkilin, qabaqdan çəkilin. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. İnnamad dunya fana'un leysa fid dunya subut. İnnamad dunya kabaytin lanazatahu lankabut. وَمَا زَادَهُمْ إِلَّا إِيمَانًا وَتَسْلِيمًا Üç dəfə əs-salat deyibam, niyyət eləsin qəlbində. Hazır olan cənaziyə məyyid namazı qılıram. Vacib qurbətən iləllah. Əs-salah, əs-salah, əs-salah. Allahu Ekber. Əşhədu ən la ilahə illəllah. Vəhdəhu la şərikə ləh. وأشهد أن محمدًا عبده ورسوله أرسله بالحق بشيرًا ونذيرًا بين يدي الساعة الله أكبر اللهم صل على محمد وآل محمد وبارك على محمد وآل محمد وارحم محمدًا وآل محمد فأفضل ما صليت وباركت وترحمت على إبراهيم وآل إبراهيم إنك حميد مجيد فعال لما ترد فصل على جميع الأنبياء والمرسلين
والشهداء والصديقين وجميع عباد الله الصالحين. الله أكبر. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات، تابع بيننا وبينهم بالخيرات، إنك مجيب الدعوات، إنك رفيع الدرجات، إنك ولي الحسنات، إنك على كل شيء قدير وبالمغفرة جدير. الله أكبر. اللهم إن هذا عبدك وابن عبدك وابن أمتك نزل بك وأنت خير من ظلم به. اللهم إن الله معلم منه إلا خيرا وأنت أعلم به منا. اللهم إن كان محسنا فزد في إحسانه، وإن كان مسيئا فتجاوز عنه واغفر له. اللهم اجعله إنك في أعلى عليين، واخلف على أهله في الغابرين، وارحمه وإيانا برحمتك يا أرحم الراحمين. اللهم اغفر لهذا الميت. الله أكبر. اللهم أفوك أفوك وبلغ إلى روح المرحوم المغفور المعلوم بحق سورة المبارك وبالفاتحة مع الصلوات. Cəmaatdan xahiş olunur, şəhidin adına layiq inşallah aparaq mərhumu şəhidlər xiyabanında dəfn eləyək. Hamdan xahiş olunur ki, İdman Gənclər İdarəsinin işləri, bayraqla gedənlər, əskərlərimiz, şəhər icra hakimiyyəti, bütün hüquq-mühafizə orqanları iştirak eləyir. Hamımız şəhidin adına layiq inşallah etirafımızı şəhidə göstərək. Hamdan xahiş olunur ki, yəni bu deyilən şüarlar İdman Gənclər İdarəsi tərəfindən deyiləcək. Qalanlar da təkrar eləsinlər. Allah mərhuma rəhmət eləsin. Amin. Allah dövlətimizi var eləsin. Amin. Allah erməniləri, havadarların zəlil eləsin. Amin. Allah Taala mərhumun, şəhidin əzizlərinə, hamımıza, xalqımıza Allah səbr versin. Amin. Allah Taala dövlət başçısı, Ali Baş Komandanımızın da ömrünə bərəkət versin ki, onun da rəhbərliyi ilə torpaqlarımız şükür Allaha düşməndən azad olub və hamımız o torpaqları ziyarət eləməyi bizlərə də qismət eləsin. Allah köməyiniz olsun. Allah rəhmət eləsin. Çox sağ olun. Hadi götürə bilərlər. Burada kim var? Həsən. Yola. Yola at, çıxart onu. Çıxart onu yola at. Əziz izləyicilər, hal-hazırda Şirvan şəhərində
Şəhid Fuad Bağırovun. İsmail. Son mənzilə yollar salırlar. Yusuf gəl, Yusuf. Sanlıyayım mı hər kəs paylaşsın əziz izləyicilərimiz. Hal-hazırda Şirvan şəhərində Fuad Bağırovu son mənzilə yola salınır. Rabbika zul jalali wal ikram. Ay Allah.
əziz izləyicilər, hal-hazırda Şirvan şəhərində şəhid olmuş Fuad Bağırovu son mənzilə yola salmaq üçün Şirvan şəhər sakinləri gördüyünüz kimi şüarlar səsləndirirlər. Canlı videonu hər kəsdən paylaşmaq xahiş edirəm. Orada otursun, bir nəfər də yanında olsun. Mən oturum yanında. Otur. Şehitler ölmez, vatan bölünmez. Emevi esker bizim esker.
əsgər! Əmir əsgər bizim əsgər! Əmir əsgər sizin əsgər! Əmir əsgər bizim əsgər! Şəhidlər ölməz vətən ölməz! Şəhidlər ölməz vətən ölməz! Başını uzatıb şəhid anlasın! Maşından qabağa keçin! Maşınlara minin, yavaş yavaş olun, maşınlara minin. Yollar kesin. Kes yollar. Açık bir bak.
hal-hazırda Şəhidlər xiyabanına gedirik. Salam əleyküm. Kanal 10 izləyicilərə hazırda Şəhidlər xiyabanına gedirik şəhidimizə son mənzilə yola salmaq üçün. Əziz dostlar, canlı yayımı bəyənib paylaşmağı unutmayın. Hal-hazırda Şəhidlər xiyabanına şəhidin məzarına dəfn eləməyə gedirik. Hazırda Şirvan şəhər Şəhidlər xiyabanına gəldik. Thank you.
sözlüdür. Yaxşı, yaxşı gəlir. Gel.
Qarabağ şəhidimiz uğrunda canını necə sayaraq. والحسن بن علي المجتبى إمام والحسين بن علي الشهيد ذكر الله إمام وعلي زين العابدين إمام ومحمد الباقر إمام وزفر الشام إمام وموسى القاضم إمام وعلي بن موسى الرضا إمام ومحمد الزمان إمام وعلي الحاضي إمام والحسن الأسكري إمام والحفظة وأن ما جاء به محمد صلى الله عليه وسلم وأن الموت حق وسؤال منذر منكر في القبر حق والبعث حق والنشور حق والصراط حق والميزان حق أمة طائر الكتب حق وأن الجنة والنار حق وأن الساعة آتية لا ريب فيها وأن الله يبعث من في القبور رحمك يا فؤاد يا الله حبتك الله بالقول الثابت وهداك الله إلى صراط مستقيم عرفك الله بينك بين أوليائك في مستقر من رحمته اللهم في الأرض عن ذنبه واسأل بروحه إليك ولقيه منك برهانا اللهم أفلك أفلك وإلى روح المرحوم بحق سورة المباركة الفاتحة Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzü billahi mineşşeytanirracim. Salafan verir değil mi? Hazır.
Allahumma salli ala Muhammed. Allahumma. Ehtiyac yoxdur. Ehtiyac yoxdur. Biraz salafa qalb et, biraz. Ha? Biraz borcdan çıxır. Tələs, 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 tələs. Biraz ver, biraz. فهم لا يؤمنون إن دعنا في أعناقهم الظلم فهي إلى الأذقان فهم مقهون فجعلنا يا من بين أيديهم سدا ومن خلفهم سدا فأغشيناهم فهم لا يبصرون والسبايا من عليهم أنذرتهم أم لم تنذرهم لا يؤمنون إنما تنذر من اتبع الذكرى وخشي الرحمن بالغيب إنا نحن نحيي الموتى ونكتب ما قدموا وآثارهم وكل شيء أحصيناه في إمام مبين واضرب لهم مثلا أصحاب القرية إذ أرسلنا إليهم اثنين فكذبوهما فعززنا بثالث فقالوا إنا إليكم مرسلون قالوا ما أنتم إلا بشر مثلنا وما أنزل الرحمن من شيء إن أنتم إلا تكذبون Biraz ara məsafəsi verin, cəmaat düşəsin. Ara məsafəsi. Biraz kənara qalın, biraz kənara qalın, biraz kənara qalın. Ara məsafəsini gözləyin. Xəstəliyi var, xəstəlikdən ehtiyat olun. Biraz ara məsafəsi gözləyin. قالوا طائركم معكم إن فكرتم بل أنتم قوم مسرفون وجاء من أقصى المدينة رجل يسعى قال يا قوم اتبعوا المرسلين اتبعوا من لا يسألكم أجرا وما لي لا أعبد الذي فطرني وإليه ترجعون Əziz Muğan TV izləyiciləri, hal-hazırda canlı yayımı bayaq bağlayırıq. Onu da qeyd edək ki, şəhid Bağrov Fuadın son mənzilə yola salındı Şirvan şəhərində. Allah şəhidlərimizə rəhmət eləsin. Canlı videomuzu bəyənib paylaşmağı unutmayın.